Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda həkim koronavirusun qurbanı olub. Bu barədə sosial şəbəkədə məlumat yayılıb. Bildirilib ki, kardiyoloq alim Gülməmməd Hacıyev COVID-19 səbəbiylə həyatını itirib. Qeyd edək ki, o 1949-cu ildə anadan olub. Hacıyev Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. Bir çox kardiyoloqun mütəxəssis kimi yetişməsində əmək olub.